Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlının oğlu Mustafa Qurbanlı AzərTürk Bank tərəfindən məhkəmə verilib. Buna səbəb onun 2 şirkətlə bağlı banka olan kredit borcu üzrə zamin dayanmasıdır. Bank Sim Today MMC və Ulduz Taksi MMC-ni vaxtında götürülmüş biznes kreditini ödəmədiyi üçün məhkəməyə verib. Mustafa Qurbanlı işə zamin kimi cavabdeh ismində gəlb olunub. Xatırlada ki, Mustafa Qurbanlı hazırda Socarda çalışır. O şirkətin vitse-prezidenti Rəfiqə Hüseynzadənin müşaviridir. Daha əvvəllər mətbuatda onun bizneslə bağlı olmasına dair xəbərlər də yayılıb.